Salam əziz dostlar. Biz bu gün həndəsi fiqurlar haqqında bir şey öyrənmişik. Həndəsi fiqurlarla bağlı Onları... sözlər öyrənmişik, düzdür? Neçə dənə söz öyrənmişik? 5 dənə. Hər gün 5 dənə öyrənirik. Də... Də... Onda bu gün neçə gündür başlamışıq? 4 gündən. 4 gündür. Girsəm. Nəticədə nəsdən söz öyrənmişik? Nəticədə 15 söz olar. Yox, 4 gündə neçə söz öyrənmişik? 20. 20 söz öyrənmişik. Hə, başlayaq. Deməli, 20 sözdə yeni bir. İlk sözümüz sən desən? Mən deyim. Dinə. Düzbucaqlı rectangle. Hə. Xətt nə idi? Sarsanda xə iki mis. Mən deməliyəm. Hə, səmə. Hə, sən deyirsən. Hə, Xətt hə, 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 line. Hə. Ondan sonra üçbucaq qan triangle. Triangle. Bucaq isə angle. Hə, bucaq mənasına düşdü. Hə. E, <laughs> sonra nə qaldı? Çevrə. Çevrəm. Mən deyəcəm, doğrusu. Çevrə circle. Circle. Demek ki bugün öğrendiğimiz sözler. Pazınan neydi? Hamsı zekir arası reyna. Üç so buzağ. Ben az önce dedim. Sən yiyiz. Üç buzağ neydi? Triangle. Dört, Dört buzağlı. Dört buzağlı demedi. Ne? Düz, düz buzağlı. Düz, düz buzağlı. Şaktan. So Şaktan. So <laughs> Rektangle. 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 Çevre. Circle. So Sonra neydi? Üç buzağ öğrendi. Kaç. Buzağ. Xaç qaldı bir də. A bucağı demə xətt çəkmədik. Xətt demədik. Hə, demə. bucaq. bucaq. Angle. Line, line nə idi? Xaç. Aha. Deməli, e, dostlar, artıq biz bu gün 4 gündü başlamışıq. 20 söz artıq öyrənmişik. İnşallah. Biz inşallah 50 söz yığıldıqdan sonra YouTube-da bizi görəcəksiz qəşəng videolarımızla. Ay, nə qəşəng olacaq. İnşallah. Nə vaxt olacaq? 10 gündən sonra, düzdür? 10 gün, 10 gün olar. 5, yo, yo, biraz 5-10 gün ərzində həll edir də. Hə, həll həl, edir. Həl. 10 günə sonra, 10 günə sonra? Yo, 10 gündən sonra. 5-6 günə. Hə, həl. Həl, inşallah biz yeni e, YouTube kanalımız artıq olacaq o vaxt. Hə, və YouTube kanalında bizi izləyə, izləyə bilərsiniz. Yəqin ki, orada daha yaradıcı işlərimiz olacaq. Sağ olun, gecəniz xeyirə qalsın.